Allahu Celle Celaluhu Rabbi ve Muhammedun sallallahu aleyhi ve alin nebiyyi vel İslamı dini vel Kur'an-ı kitabı vel Kâbe-i kıbleti ve emirul müminin Aliyyum Nebi Talibin ve evladahul mehsunin el aimmetel ahede eşere ni'mel aimme ve ennemâ zâ'e bihi Muhammedun sallallahu aleyhi ve alih hakkun ve ennel mûte hakkun ve suale münkerim ve nekirim fil gebri hakkun vel bâse hakkun vel nüşure hakkun vel surate hakkun vel mizane hakkun Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bunu da o toprağa da yayın gelir. Bir dakika. Kötü ne kullak. Devlet zatullah. Herkese yükselse bir yerde keseceğiz. Kesmeden ağır ağırlığında yok. Her şey kaydasında. Bu ayrağı da ben saklıyım. Tamam. Allah razı olsun. Allah emanet. Allah bütün şahitlerine rahmet olsun. Bekan sağ olun. Ya Allah'ımıza da şefa. Doldu. Ateş. Doldu. Ateş. Doldu. Ateş. Allah razı olsun. Allah razı olsun. Allah sabır versin. Şehitlerimize salam, salavat gönderilecek. Onlar daimi yaşayacaklar. Gipte olunacak mekanlar. Bəli, biz gipte eləməliyik bu yere. Onlar canlarından kesirler. Öz qanları ilə torpağı sulayırlar. Biz hazır olmalıyıq. Biz bu cavanlar hamımız sabah hamımıza bu şəhidlik hamımızın qapısına gələ bilər. Biz hamımız hazır olmalıyıq. Bəli, biz mən də yazılmışam. Məminəm. Burdakı cavanların hamısı hazırdır ki, gedib döyüşməyə hazırdır. Evdə bizim boynumuza bax, biz cavanların boynuna düşən yük, evdə valideynlərimizi, anamızı, atamız varsa atamızı, hər
ümumiyyətlə hazırlaşdırmaq lazımdır ki, ana, sabah mən ola bilsin ki, mən şəhidim. Bax, şəxsən mən öz anamı evdə hazırlamışam. Mənim üçün üsyan eləmə Allaha. Birdən mən bax, ölüb şəhid olub gələrəm, bax, mən yerimdən razı olacağam. Yəni, mən o yer üçün canım gedir o şəhid olmaqdan ötürü. Bu torpaq üçün, bu millət üçün canımı verməyə mən hazıram. Nə badə məndən ötürü ağlayasan, üz gözü ucurasan, ana, bax, o eləmə. Anamın, yəni razılaşdırmışam o ananı. Ki, bax, mən şəhid gəlsəm, bizim də bax, hər bax, bütün cavanların boynuna düşən yük odur ki, evdə anaların hazırlaşdırsınlar. Evdə ataların hazırlaşdırsınlar. Bəli, biz o anaların evladı olmalıyıq ki, o analar desin ki, mənim bir oğlum var. O da vermişəm, qurban eləmişəm bu torpağa. Arxadan vırılsa, ona südümü halal eləmərəm. O önündən vırılmalıdır, sinəsindən. Bu torpağı, bu millətin torpağın qanı ilə sulamalıdır. Biz o anaların evladlarıyıq. Atalarımız elə atalardır ki, mən baxıram ki, sən zəhər bir şəhid atasıdır, özü də qazidir. Cənazənin üstünə qoyub əlin, belə təbəssümlə, sevinc dolu baxır insanlara. Deyir ki, bəli, bax, mən ola bilmədim, ancaq oğlum oldu, fəxr eləyirəm oğlumla. Bəli, bizim analarımız elə olmalıdır ki, atalarımız elə olmalıdır ki, fəxr eləsin, şəhidi ilə fəxr eləsin, özünü öldürməsin, üsyan eləməsin Allaha ki, vay, vay, belə, vay, vaxtı vurmasın. Fəxr olunacaq bir məkana gediblər, onlar öz yerlərindən razıdırlar. Allah hamımızdan razı olsun, hamımız əziyyət çəkiriz. Bəli, bir nömrəli borcumuzdur hamımızın, harada şəhid varsa, bunun anası, atası bir evlad itirdi. Ancaq bu evlad bütün Azərbaycanın oldu. Təkcə bir ananın atanı yox, bütün Azərbaycanın. Hamımızın borcu var o anaya, atıya. Bir həftə bundan mənim də daimin bir balası şəhid gəldi. Yəni, onun da anasına Allah hamımızdan razı olsun. Yəni, onun anasına da mən bu sözləri deyirəm. Yəni, qoy, qururla baxsın, sınmasın, özün əzməsin, özün bükməsin ki, daim mən məhv oldum. Yox, bütün Azərbaycan onun arxasındadır. Bax, bu şəhidlərin, valideynlərinin yanındadır. Bütün Azərbaycan necə lazımdır? Bütün şəhidlərimizin, valideynlərinin yanında olmalıyıq biz hamımız. O bizim hamımızındır. Görürsünüz, burada soruşmurlar ki, bu kimin balasıdır, kimdir Əhmətə gedən, hardadır? Hamı deyir, şəhid var. Şəhid var deməli, bir nömrəli bizim borcumuz var ona. Gedirik, hamı gedir onun şəhidi dəfininə. Təntənəli surətdə, hamı ürəklə o yola salır. Bəli, sevinclə, şəxsən mən şəhidləri sevinclə. Çünki onların qibdə eləyir, onların hamımız hazır olaqın, hamımız hazır olaqın. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Mən ölüm, sən yaşa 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 Azərbaycan! Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq!